Təslim olan PKK-çı ermənilərə kömək üçün Qarabağa əlavə qüvvələr göndərildiyini etiraf etdi. İraqın şimalındakı Qara bölgəsində Türkiyə ordusunun həyata keçirdiyi xüsusi əməliyyatın gedişində sağ ələ keçirilən PKK terrorçuları dindirmə zamanı təşkilatın xarici dəstəyi haqda önəmli məlumatlar çatdırıb. Bu haqda Yeni Şafak qazeti yazıb. Türkiyə ordusu bugünlərdə Qara bölgəsinə havadan və qurudan həmlə edib. Orada PKK terrorçularının düşərgələri, silah-sursat ambarları məhv edilib. Onlarla terrorçu zərərsizləşdirilib. Əməliyyatın gedişində PKK mağaralardan birində 6 ilə yaxındır girov saxlanılan 13 Türkiyə vətəndaşını güllələyib, öldürüb. Türkiyə xüsusi təyinatlıları bir neçə terrorçunu sağ ələ keçirə biliblər. Təslim olan terrorçulardan biri dindirmə zamanı deyib. Stat. Türkiyə Silahlı Qüvvələri İraqın şimalında əməliyyat həyata keçirməzdən əvvəl iki ölkə vurulacaq nöqtələri 30 dəqiqə əvvəldən təşkilata xəbər verirdi. Statın sonu. Həmin terrorçu təşkilatın Fransa, Amerika Birləşmiş Ştatları və Suriya kəşfiyyatçıları ilə əlaqələri olduğunu deyib. Bildirib ki, ABŞ PKK-ya buldozerlər, ekskavatorlar, yük maşınları və zirehli maşınlar verir. Fransa isə pilotsuz təyyarələrlə havadan əldə etdiyi görüntü və koordinatları təşkilata ötürür. Başqa bir terrorçu isə Ermənistana dəstək üçün Qarabağa əlavə PKK qüvvələrinin göndərildiyini də təsdiq edib. Bunu terror təşkilatının az qala bütün üzvlərinin bildiyini də əlavə edib. Qeyd edək ki, ötən il Qarabağda hərbi əməliyyatların başlanması ərəfəsində Ermənistanın Qarabağa İraq və Suriyadan PKK terrorçularını daşıyıb gətirdiyi haqda kifayət qədər mötəbər məlumatlar, o cümlədən xarici mənbələrdən məlumatlar yayılmışdı. Söhbət bir neçə min PKK terrorçusundan gedir. Qarabağda daha əvvəl də PKK-nın düşərgələrinin olduğu məlum idi. Müharibənin başa çatmasından az sonra PKK-nın qadın dəstələrinin komandiri də təşkilata yaxın media müsahibəsində Qarabağa ermənilərə kömək üçün dəstələr göndərdiklərini təsdiq etmişdi.